bugün həftənin dördüncü günüdür. Dünən qeyri iş günüydü və artıq bugünə itibarən yenidən iş yəni həftəsi davam edir, iş günü davam edir və bəzi yollarda sıxlıq var. Bu ənənəvi sıxlıqlar yaşanır. İstəyirəm ki, elə başlayaq ilk monitorumuzdan. Bura Xətai rayonu Nəcəfqulu Rəfiyev küçəsi Babil prospekti ilə kəsişmədir. Yola baxdıqda burada sıxlıq görünmür. Avtomobillərin hərəkətində hər hansı bir maneə yoxdur. Qaraqarayev prospektinə baxdıqda isə burada da yollarda vəziyyəti qənaətbəxş hesab eləmək olar. Hər iki tərəfdə də sıxlıq müşahidə olunmur. Digər bir monitora yaxınlaşmaq istəyirəm. Bura Binəqədi rayonu avtovağzalı kompleksidir. Bildirmək istəyirəm ki, səhər saatları olduğuna görə yolun sol istiqamətində, yəni həm Xırdalından, Sumqayıtdan üzü şəhərə gələn, paytaxta gələn istiqamətdə sıxlıq müşahidə olunur. Hətta avtomobillərin baxdıqda intensivliyi daha çox müşahidə olunur. Digər istiqamətdə isə üzü şəhərə tərk edən istiqamətdə isə hər hansı bir avtomobillərin hərəkətində maneə yaşanmır. Digər bir ərazi Səbəy rayonu Neftçilər prospekti ilə Rəşid Behbudov küçəsinin kəsişməsidir. Bura baxdıqda da burada da yolda vəziyyət daha qənaət bəxşdir. Digər bir əraziyə yaxınlaşmaq istəyirəm. Bura Xətai rayonu Yusif Səfərov küçəsidir. Yolun hər iki istiqamətinə də həm gəliş, həm gediş istiqamətinə baxdıqda bir qədər sıxlıq var, amma avtomobillərin ümumi hərəkətində isə maneə gözlənilmir. Binəqədi rayonu Atatürk prospekti Ayna Sultanova parkına baxdıqda həm körpüdə, həm digər istiqamətlərdə də hər üç istiqamətdə hər hansı bir hərəkətin intensivliyində intensivlik yaşanmır. Belə deyim, avtomobillərin hərəkətində bir maneə yoxdur. Digər bir əraziyə yaxınlaşmaq istəyirəm. Bura Nizami rayonu Heydər Əliyev prospektidir. Bura baxdıqda biraz ərazi genişdir burada. Ümumi baxdıqda həm körpüdə, həm də digər istiqamətlərdə bir qədər, çox az demək olar sıxlıq var, amma ümumi görüntüyə nəzər saldıqda yollarda vəziyyət qənaət bəxşdir. Çünki bilir ki, adətən bu saatlarda Heydər Əliyev prospektində sıxlıq daha çox müşahidə olunur. Nizami rayonu Heydər Əliyev prospekti Çoraqlı metro stansiyasına baxdıqda səhər saatlarında bilirsiniz ki, sıxlığın ən çox olduğu ərazilərdən biridir və ümumi baxdıqda burada da qismən sıxlıq müşahidə olunur, əsasən də paytaxta geriş istiqamətdə, amma digər tərəfdə isə sıxlıq demək olar yoxdur. Digər bir monitora yaxınlaşmaq istəyirəm. Operatordan da xahiş edəcəm. Bura Yasamal rayonu Tiblisi prospektidir. İzmir küçəsinin kəsişməsi də Tiblisindən. Yolun hər iki istiqamətində avtomobillərin hərəkətində hər hansı bir maneə yoxdur. Demək olar ki, yol boşdur. Yasamal rayonu Tiblisi prospekti Nəqliyyat Nazirliyinin yanında da hərəkəti qənaətbəxş qiymətləndirmək olar. Bir sağ istiqamətdə qismən sıxlıq var. Nəsimi rayonu Alı Mustafayev küçəsinə istəyərdim baxaq. Bu yolda da həm körpüdə, həm də digər istiqamətlərdə hər hansı bir maneə yoxdur. Bir qədər körpüdə sıxlıq var, amma yenə də, yəni əvvəlki günlərdə bilirsiniz ki, bu ərazilərdə sıxlıq daha çox yaşanır. Nəsimi rayonu Rəşid Behbudov küçəsi ilə Füzuli küçəsinin kəsişməsi, Mərkəzi Bankın ətrafı. Bilirsiniz ki, səhər saatlarında sıxlığın ən çox yaşandığı ərazilərdən biri hesab olunur bura, amma ümumi monitora baxdıqda hazırda işıqfora görə dayanma var, amma sıxlıq yoxdur. Yasamal rayonu 20 yanvar dairəsi üzü şəhərə gələn istiqamət sayılır burada. Burada da həm körpüdə, həm digər istiqamətlərə baxdıqda hər hansı bir avtomobillərin hərəkətində intensivlik müşahidə olunmur. Üzeyir Hacıbəyev küçəsi ilə Cavanşir körpüsünün üstü sayılır bura. Burada da bilirsiniz ki, adətən ən çox sıxlığın yaşandığı demək olar ilk ərazilərdən biridir. Amma monitora baxdıqda yollarda vəziyyət qənaət bəxşdir. Hətta baxardınız ki, yollarda yəni ümumiyyətlə sıxlıq yoxdur. Yəni son saatlara əsasən, son dəqiqələr əsasən yollarda vəziyyət qənaət bəxşdir. Sadəcə avtovağzal kompleksi tərəfdə və bir də Çoroğlu metro stansiyasında sıxlıq var. Ona görə də bu yollardan istifadə edənlər nəzərə alsalar yaxşı olar. Hələlik isə mənim çatdıracaqlarım bunlar idi. Sözü sizə ötürürəm.